Qızlar, demiştim sizə bu iki başlı tuşu sınayacağım və sizə deyəcəm. Deməli, birinci bununla vurursunuz, sonra üstdəkini açıb vurursunuz. Çox gözəl. Mən hələ indi az vurmuşam. Az vurmuşam. Düşünün ki, dəfələrinin üst-üstə vuranda, yəni demək istəyirəm ki, bəyəndim və tövsiyə edirəm. 2 şot qoludur, 2 başlıdır. Baxın, birinci ya üstdəkini vurub altdakını ikinci vurursunuz, ya da altdakını vurub sonra üstdəkini vurursunuz. Burada volüm yazılıb. Yəni birinci yəqin ki, volüm yaradırıq. Mən də birinci onu vurdum, sonra onu. Çox qəşəngdir. Təbii kirpiklər. Burada tam bilinmir o qədər də. Amma canlı həqiqətən də uzundur. Baxın gör hara çatır. Süper. Qızlar, bir dəfə də üstdən vurdum. Yandan da baxın. Çox qəşəng tuşdur. Kimin belə tuş xoşuna gəlirsə, fürsəti qaçırmasın. Endirimdədir.